Salam, bugün kitabımızın 61-ci səhifəsində kitab şırıqlar izah edəcəm. Mən başlamazdan əvvəl kiçik bir hekayə danışacağım, nağıl danışacağım və uşaqlar bu nağıla diqqətlə qulaq assınlar. Div çayda boğuldu. Uşaqlar işıq gələn tərəfə yollandılar. Çırtdan divin yatdığını görüb dostlarını yuxudan oyatdı. Uşaqlar meşədə azdılar. Cırtdanın nənəsi uşaqlara yağ yaxması verdi. Kəndin uşaqları cırtdanın nənəsindən odun yığmaq üçün meşəyə getməyə icazə istədilər. Bəli, əziz uşaqlar, siz qulaq astınız. Sizcə, mən indi hansı nağıl danışdım? Bəli, mən eşidirəm ki, siz oradan deyirsiniz ki, cırtdanın nağılını danışdım. Bəs yaxşı, mən bu nağıl danışarkən sizcə hadisələri düzgün ardıcılıqla çatdırdım mı? Yoxsa siz qulaq astıqca hiss elədiniz ki, mən nəsə səhv deyirəm, cümlələrin yerini qarışıq deyirəm. Bəli, əziz valideynlər, mən bu nağılı oxuyarkən uşaqlar artıq bilirlər ki, mən burada cümlələrin ardıcılığını yanlış oxumuşam. Yəni, cırtdanın nağılı tamam başqa cür başlayır, ardıcılıq fərqli davam edir. Bəli, uşaqlar burada hadisələrin ardıcılığının pozulduğunu deyəcəklər və sonuncu cümlənin əvvəldə gəlməli olduğunu bildirəcəklər. Məsəl üçün, mən sonda hansı cümləni dedim ki, kəndin uşaqları cırtdanın nənəsindən odun yığmaq üçün meşəyə getməyə icazə istədilər. Əslində qalsa bu cümlə əvvəldə olmalı idi. Və uşaqlar bu mətndə ardıcılıqla cümlələri yerinə qoymaqla əvvəl, sonra, sonda, axırda sözlərinin də mənasını anlamış olurlar. İndi isə tapşırıq A-ya baxaq. Bizə deyir ki, şəkillər üzrə hekayə qurun. Yəni, burada bizə 4 şəkil verilir və biz bu şəkillərə baxmaqla hekayə quracaq. Və burada deyir ki, şəkillərin ardıcılığını müəyyənləşdirin. Sizcə burada birinci hansı şəkil gəlir? Bəli, biz birinci görürük ki, oğlanın dişi ağrıyır. İndi biz bu şəkillərə baxaraq bir hekayə danışacaq. Gəlin, əvvəlcə şəkillərin ardıcılığına baxaq, görürük ki, dişi ağrıyır oğlanın, atasına dişinin çox ağrıdığını deyir, atası isə onu hara aparır? Həkimə aparır, həkimə diş həkimə stomatoloq deyirlər. Daha sonra oğlan neyir? Hər gün dişlərini fırçalayır. Həkim onun dişlərinin ağrımasının səbəbini izah edir. Sonra isə oğlan həkim məsləhətlərinə qulaq asaraq dişlərini fırçalayır və artıq o dişlərinin sağlam olduğunu görür. İndi isə biz bunu hekayə şəklində danışa bilərik. Necə? Məsələn, əvvəl nə deyə bilərik? Deyərik ki, anar. Baxın, görürsünüz, burada kənarda bizə məsləhət də verilib ki, necə başlaya bilərik? Əvvəl nə deyə bilərik? Anar dişlərinə qulluq etmirdi. O, yeməkdən sonra dişlərini fırçalamırdı. Bir gün onun dişi ağrımağa başlayır. Atası onun bu halını görüb soruşur. Sənin niyə dişin ağrıyır? O, səbəbini bilmədiyini deyir. Daha sonra atası ona həkimə getməyi təklif edir. Atası, gən oğlan adını Əli qoyaq, əlini həkimə gətirir. Görürsünüz ki, deməli, əvvəl B, sonra ki, atası əlini stomatoloq, yəni diş həkiminin yanına gətirir. Həkim onun dişlərini müayinə edir və onun dişlərinin ağırmasını, səbəbini ona izah edir. Deyir ki, əvvəlcə diyaloq şəklində danışa bilərlər. Həkim ona sual verə bilər ki, sən səhər-səhər dişlərini fırçalayırsan mı? Və ya yeməkdən sonra dişlərini fırçalayırsan mı? Oğlan, yəni Əli deyəcək ki, xeyr, mən dişlərimi fırçalamıram. Həkim isə ona məsləhət görür ki, sən hər gün 3 dəfə dişlərini yeməkdən sonra fırçalamalısan. Fırçaladığın zaman sən dişlərinə qulluq etmiş olursan və dişlərin gec çürüyür və bu zamanda dişlərin ağrımır. Sonda Əli həkimin məsləhətinə qulaq asaraq hər gün gündə 3 dəfə dişlərini fırçalayır və o dişlərinin sağaldığını, sağlam olduğunu gördükcə sevinirdi. Gəlin ikinci suala cavab verək. Deyir ki, aşağıdakı suallar
bizə danışmağa kömək edəcək. Düzdür, mən artıq danışdım, gəlin biz bu suallar əsasında da danışaq. Hekayə hansı hadisə ilə başlayır sizcə? Bəli, hekayə B şəklində olan hadisə ilə başlayır ki, əli dişinin ağrılığını hiss eləyir və o atasına müraciət edir, deyir ki, bəs mənim dişim ağrıyır. Sonra sual verir, oğlan hansı problemlə qarşılaşmışdı? Bəli, oğlan diş ağrısı problemi ilə qarşılaşmışdı. Problem necə həll olundu? Atası onu diş həkiminə apardı. Həkim onun dişlərini müayinə edib, dişlərin ağrımasının səbəbini izah etdi. Bəli, problemin necə həll olunduğunda dedi, nəticədə nə baş verdi? Bəli, əli həkimin məsləhətinə qulaq asaraq, hər gün dişlərinə vaxtı-vaxtında qulluq etdi və dişləri yavaş-yavaş sağalmağa başladı. Yaxşı, sizcə bu hekayədə hansı obrazlar iştirak elədi? Artıq biz obraz sözünün mənasını bilirik. Obrazlar, yəni bizim hekayəmizdə iştirak edən insanlar və ya da ki, burada insanlardır, digər hekayələrimizdə biz artıq heyvan obrazlarında personajlarını tanımışdıq. Bizim bu hekayəmizdə hansı obrazlar iştirak elədi? Əli, ata, bir də həkim. Yaxşı. Gəlin, biz bu hekayəyə başlıq verək. Sizcə, biz bu hekayəni necə adlandıra bilərik? Bu, məsəl üçün, hekayə adlandırmaq bilsiniz nə deməkdir, uşaqlar? Biz deyirəm ki, məsəl üçün, cırtdan dostları meşəyə gedir, nə bilim, div onları yemək istəyir, cırtdan onları aldadır. Bu nağılın adı nədir? Başlığı nədir? Cırtdan. Demək, bu nağılın adı cırtdandır. Bəs yaxşı, sizcə biz bu hekayəyə, danışdığımız hekayəyə hansı adı verə bilərik, başlıq verə bilərik? Məsəl üçün, deyə bilərik ki, həkimin məsləhəti. Həkim məsləhəti ola bilər. Bəs yaxşı, başqa cür nə deyə bilərik? Deyə bilərik ki, dişlərə qulluq və s. bu şəkildə başlıqlar əlavə edə bilərsiniz. Əziz uşaqlar, biz artıq əlamət bildirən sözləri keçdik. Əlamət bildirən sözlər nə idi? Məsələn, necə, nə cür, hansı suallarına cavab versin? Məsələn, biz bir ev götürək, bu evin əlamətlərini sayaq. Böyük, necə? İşıqlı, necə? Geniş, necə? Hündür, necə? Göz, biz evin əlamətlərini saydıq. Məsələn, mən sizə bir meyvənin əlamətini sayım, siz orada tapın. Məsələn, meymun yeyir, yox, mən bunu biraz hərəkət kimi dedim, sarıdır, uzun sovdur, sarı, necə sarı, uzun, necə uzun, şirindir, necə şirin. Deməli, mən hansı meyvədən danışdım? Mən banandan danışdım. İndi isə biz əlamət bildirən sözləri aid olduğu sözlərlə uyğunlaşdırıb dəftərimizə yazacaq. Bəli, əziz valideynlər, indi isə bu tapşırıq dəftərimizə yazaq. Mən mı yazdım? Əlbəttə ki, riyaziyyat ağlım gedib tapşırıq. Səhv etmirəmsə tapşırıq. B olmalıdır. Bəli, tapşırıq. B. Mən biraz əyri yazdım, artıq siz nəzər alın ki, mən tez-tez yazmağa çalışam. Və ayın tarixində əlbəttə ki, başda yazacaqsınız. Gəlin, baxaq. Tapşırıq B-də yam-yaşıl əlamət bildirən sözdür. Yəni, bu tərəfdə, birinci tərəfdə olan sözlər əlamət bildirən sözlərdir. Gəlin, görək, bu əlamət bildirən sözlər ad bildirən hansı sözə aiddir? Onu da uşaqla yadda saxlayın ki, biz ad bildirən sözlər keçdikdə, məsəl üçün kim nə hara suallarına cavab verən. Əlamət bildirən sözlər həmişə adların əlamətini bildirir. Məsələn, ağac burada var. Ağacın əlaməti nə ola bilər? Yam-yaşıl ağac. Və dəftərimizə yazırıq eynən bu şəkildə. Yam-yaşıl ağac. Bəli, bu şəkildə yazır uşaqlar. Yam-yaşıl ağac. İndi digər əlamət bildirən sözü, ad bildirən sözlə uyğunlaşdıraq. Dolu, sizcə dolu nə ola bilər? Dolu masa, dolu nar. Artıq ağac sözünə baxmırıq, çünki artıq biz ağacın əlamətini tapmışıq. Dolu nə ola bilər? Kisə, deməli, kisə ad bildirən sözü. Nə? Kisə.
Necəksə kisənin əlaməti nədir? Onun dolu olmağı. Və gəlirik, burada yazırıq, dolu kisə. Bəli, bu şəkildə digər əlamət bildirən sözlər də uyğunlaşdırılacaqlar. Məsələn, qırmızı nə ola bilər? Qırmızı masa, qırmızı nar, yoxsa artıq mən digərlərinə keçməyəcəm. Çünki artıq mən digərlərini uyğun əlamət bildirən sözlərlə birləşdirmişəm. Qırmızı, nar. Yenə gəlib həmin digər söz birləşmələrinin altından yazıq. Söz birləşmələri bunlardır ki, sözlərin birləşməsidir bu. Yazacaq burada qırmızı, nar. İlk hərf olduğu üçün ilk hərflər böyüklə yazılacaq. İndi isə iş dəftərinə baxırıq. Burada səhifə 45-ə baxaq. Tapşırıq A-da deyir ki, şəkilləri təsvir edən cümlələri uyğun olaraq əvvəl, sonra və sonda olan boşluqlara yaz. Məsələn, bizim digər bir kitabda olan hekayəmizdə əvvəl nə baş verdi? Onun oğlanın dişi ağrımağa başladı. Sonra nə oldu? Atası onu bildi, dişin ağrıdığını və onu həkimə apardı. Sonda nə baş verdi? Sonda isə oğlanın dişinin ağrısı keçdi. Çünki o həkimə aparandan sonra həkim məsləhətinə qulaq asdı və o dişlərini hər gün fırçaladı və dişləri bir daha ağrımadı. İndi də biz buradakı şəkilə uyğun, aşağıdakı cümlələri uyğun yerə yazacaq. Deyək, ailə birlikdə televizora baxaraq dincəldi. Uşaqlar analarına ev işlərində kömək etdilər. Ananın işi çox idi. Sizcə burada birinci şəkil hansı olacaq? Bəli, birinci bu şəkil olacaq. Bəs yaxşı, bu şəkilə uyğun cümlə necə olacaq? Əvvəl nə idi? Əvvəl yazırıq, bax bura, ananın, mən artıq sona qədər yazmıram uşaqlar, siz özünüz yazarsınız, ananın işi çox idi. Əvvəl nə idi? Ananın işi çox idi. Sonra nə baş verdi, nə oldu? Uşaqlar analarına, baxın cümlə burada yazıb, uşaqlar analarına ev işlərində kömək etdilər. Sonda nə baş verdi? Ailə birlikdə televizora baxaraq dincəldi. Bəli, birinci şəkildə ananın əvvəl çox işi var idi. Sonra uşaqlar analarına ev işlərində kömək etdilər. Sonda ailə birlikdə televizora baxaraq dincəldi. Hekayəyə ad qoy. Məkan və obrazları yaz. Sizcə bu hekayənin adı nə ola bilər? Məsələn, bu hekayənin adını qoya bilərik ev işləri. Və yaxud da ki, uşaqların köməyi. Bəli, başqa adlar da qoya bilərsiniz. Qoyduğunuz adı, hekayənin adı yazılan hissəyə yazacaqsınız ki, məsələn, hekayənin adı mən nə qoydum? Qoydum ki, uşaqların köməyi. Deməli, uşaqların köməyi sözünü, yəni başlığını buraya yazacaq. Hadisələrin məkanı. Məkan nədir? Hadisələrin baş verdiyi yer. Biz bu hadisə harada baş verirdik, danışdığım hadisə. Bəli, məkan ev idi. Deməli, hadisənin baş verdiyi yer ev idi. Obrazlar hansı idi? Obrazlar ana, ata, uşaqlar. Yəni, burada fəal obrazlar əsas hansı idi? Ana və uşaqlar idi. Lakin biz üçüncü şəkildə atanı gördüyümüz üçün obraz olaraq atanı da yaza bilərik. Mətnə aid şəkli isə çəkməyi uşaqların öz ixtiyarına buraxıram. Bəli, bu qədər. Diqqətinizə görə təşəkkür edirəm.